13 şəhər sakinləri arasında növbəti sorğu keçirib. Müxbirimiz sakinlərdən bloger Mehman Hüseynov və baş nazir Artur Əsizadəni tanıyıb tanımadıqlarını soruşub. Mehman Hüseynovu tanıyırsınız? Tanıyıram, yəni ki. Video bloger kimi tanıyıram. Bəs Artur Əsizadəni? Azərbaycanın baş naziridir, yəni Artur Əsizadə. Bəli, tanıyıram. Kimdir? Jurnalist. Bloger jurnalist. Bəs Artur Əsizadəni necə tanıyırsınız? Mən məşqə keçirəm. Məşqə keçirəm. Tamam, siz kimdir? Məşqə keçirəm, xanım. Deyərdim. Artur Əsizadəni tanıyırsınız? Yox, din tanıyaqdır. Artur Əsizadə Azərbaycanın baş naziridir. Allah canı sağ eləsin. Ay, maşallah. Mehman Hüseynov tanıyırsınız? Xeyr. Bəs Artur Əsizadəni necə? Tanıyırıq. Kimdir? Baş nazir. Bəli. Kimdir? Blogerdir. Bəs Artur Əsizadəni necə tanıyırsınız? Tanıram onu da, azdan çıxdım. Kimdir? Azərbaycan daha şəxsiyyətlərindən olub. Olub? Yəni, indi də müdafiə naziri kimi. Yox, yəni, Azərbaycan daxil şəxsiyyətlərindəndir. Yəni, kimdir? Yalan deyərəm. Yəni, yazıçıdır, şairdir, nazirdir. Nazirdir, onu bilirəm. Nə nazirdir? O yadımda deyil, deyil. Mehman Hüseynov kimdir? Əli, sən mənə sevdim. Mehman Hüseynov tanıyırsan. Sağ ol. Tanımıram. Bəs Artur Əsizadəni necə tanıyırsın? Tanıyırım, bəli. Baş nazir. Mehman Hüseynov tanıyırsınızmı? Tanıyıram. Kimdir? O demirəm də, yəni tanıyıram. Dediniz tanıyırsınız, mən dedim tanıyıram. Yəni kimdir? Həkimdir, demədiniz tanıyırsınız, mən dedim tanıyıram. Bəs Artur Əsizadəni necə? Bəli, tanıyıram. Dedim də, siz deyirsiniz, tanıyırsınız, mən də konkret cavab verim. Deyə bilər, sizi tanıyıram, no, bəlkə də hiç tanımırsınız. O, yox, o mənim problemimdir, bəlkə yalan deyirəm. Deməli, onu da tanımırsınız. Ola bilər. Yox. Yox. Bəs Artur Əsizadəni necə? Yox. Mehman Hüseynovu tanıyırsınızmı? Mehman Hüseynovu eşitmişəm adını. Nəticədir? İşitmə görə blogerdir. Bəs Artur Rəsulzadəni tanıyırsınız? Tanıyıram. O nəticədir? Artur Rəsulzadə baş nazirdir. A, vı znayətə Mehman Hüseynovu? Nət, nə znayət. Artur Rəsulzadə znayət? Nət. Vı toj nə znayət? Artur Rəsulzadə znayət. A, kto Artur Rəsulzadə? Qlav minister Azərbaycan. A, Mehman Hüseynovu nə znayət? Nə, yox. Mehman Hüseynovu tanıyırsınız? Yox. Bəs Artur Rəsulzadəni? Eşitmişəm. Kimdir Artur Rəsulzadə? Artur Rəsulzadə. Nəsə, görüşək. Belə adı eşitmişəm adını, tanıyıram. Bəs Artur Əsizadəni necə tanıyırsınız? Onu da eşitmişəm. Amma belə tanımırsınız, kimliklərini bilmirsiniz? Xeyr. Adını eşitmişsiniz? Bəli. Harada eşitmişsiniz? Yəni, belə də dostlanışlar arasında eşitmişəm. Mehman Hüseynovu tanıyırsınız? Xeyr. Bəs Artur Əsizadəni tanıyırsınız? Baş nazirimizdir. Mehman Hüseynovu tanıyırsınız? Hə. Kimdir? Mehmet Sınav. Mehman Hüseynov. Kimdir? 4 üçün yapalım. Bəs Artur Əsizadəni tanıyırsınız? Hə. Bəs o kimdir? Yox, heç nə bilmirəm. Dəqiq bilmirəm, mən prosto eşitmişəm. İndi yadımdan çıxıb da. Hazır bilər, o yaxşı. Xeyr. Oturub duran adam. Xeyr, tamam. Bəs Artur Əsizadəni tanıyırsınız? Xeyr. Tanımam. Onu tanımam. Soruş gör, özünü tanıyacaq. Mehman Hüseynov. Bəs Artur Əsizadəni tanıyırsınız? Tanıyırıq. Kimdir? Baş nazir. Mehman Hüseynovu tanıyırsınız? Bəs Artur Əsizadəni tanıyırsınız? Bəli. Kimdir? Tam məlumatım yoxdur bu qədər, amma yəni bilirəm kimdir. Məlumatınız olduğu qədər məlumat versiniz. Yəni bu barədə məlumat verə bilmərəm. Onu da tanımırsınız? Yəni eşitmişəm adını hal-hazırda. Yəni bir risk oldu sual, onun üçün cavab verirəm. Sizcə kimdir? Yazıçı, şair, yoxsa siyasətçi, nazir? Kimdir? Biraz çətinlik bu arada. Mehman Hüseynovu tanıyırsınız? Tanıyıram. Kimdir? Blogger. Bəs Artur Əsizadəni tanıyırsınız? Tanıyıram. Kimdir? Baş nazirimiz. Mehman Hüseynov, bəli. Kimdir? Necə deyim? Necə bilirsiniz, elə deyim. Mehman Hüseynov. Özü videoda çəkir, YouTube-da zata paylaşır, eləncə tanıyıram, yəni. Biraz özünə aid olmayan şeylərə qarışmış kimi görürəm, ona görə də başı yandı da, belə fikirləşirəm.
Bəs Artur Rəsirzadəni tanıyırsınız? Kimi? Artur Rəsirzadə. Yox, maalesef. Çox təəssüf. Mehman Hüseynovu tanıyırsınız? Yəni, onu bilirəm ki, tutulub dövlət haqqında nəsə dediyinə görə. Nəsə dediyinə görə? Yəni, belə tanıyırsınız da ki? Belə tanıyıram, amma dəqiq məlumatım yoxdur. Yəni. Bəs Artur Rəsirzadəni necə tanıyırsınız? Artur Rəsirzadə... Belə tanıyıram, yenə deyirəm onu da. O kimdir? O da vəzifəli bir şəxsdir, amma dəqiq məlumatım yoxdur. Amma vəzifəsini bilirsiniz, hə? Xeyr, yox. Bəs Artur Rəsirzadəni tanıyırsınız? Heç bir tanıyırsınız? Heç bir məlumatınız da yoxdur. Mehman Hüseynovu tanıyırsınız? Kimi? Mehman Hüseynov. Hə, bloger, hə, tanıyırıq. Bəs Artur Rəsirzadəni necə tanıyırsınız? Əlbəttə. O kimdir? Şey deydi, zampriyad idi də deyəsən. Baş nazir, hə? Bəli. Kimdir? Jurnalist, video bloger. Bəs Artur Rəsirzadəni tanıyırsınız? Yox, adını eşitmişəm ancaq. Təsəvvürünüzdə kimdir o? Mənim qoca bir insan da aradasa oturub, nəsə eləyir, yığır. Neyini? Yığır, altına yığır. Nə yığır? Bizim haqlarımızı, pullarımızı. Mehman Hüseynovu tanıyırsınız? Xeyr. Bəs Artur Rəsirzadəni tanıyırsınız? Bəli. Artur Rəsirzadə kimliyim bilmirəm, Allah, yadımdan çıxıb. Bəs necə tanıyırsınız onu? Tanıyırdım da belə, yazısıdır bəli. Yox. Bəs Artur Rəsirzadəni tanıyırsınız? Yavra, Rəsirzadəni nə olub bir şey olun?